Nuran Nəhmətoğlu. Təşəkkür edirik. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. İl axır çərşənbəniz mübarək olsun. Bugün torpaq çərşənbəsidir, son çərşənbədir. Bayramınız mübarək olsun. Ruzulu, bərəkətli olsun süfrələriniz. Və son çərşənbə, ümumiyyətlə çərşənbələrdə tonqalın üstündə noppanlar. Ən sonda da deyirlər ki, ağırlığı uğurlu mu? Elə bax, burada otda yansın. Elə sizin də ağırlığınız, uğurluğunuz bu otda yansın. Yeni il sizə düşərli olsun. Əziz tamaşaçılar, təbii ki, bizim qonaqlarımız da var. Görürsünüz ki, qonaqlarımız yoxdur, mən təkəm. Veliş də bir az adəti üzrə saat 9-da başlayırdı, bir az gecikib. O da əlbəttə ki, şəhərimizdə baş verən tıxacılara görədir. Mən özüm də tıxacıda qalmışdım. İnanın Allaha ki, mən oradan necə çıxmışam. Yəni, bütün sükan arxasında əyləşən hər kəsə xayiş edirdim, canlı yayımda arxaya verir, mən başqa alternativ yollarla keçim. Şükürlər olsun ki, yəni gəlib çıxdım. Tural bugün yoxdur mənimlə, o tıxacıda qalmıb. Bəlli başqa bir səbəblər var ki, ona görə yoxdur, amma sabah mütləq və mütləq mənimlə bərabər olacaq. İnşallah. Ay, Namiq Qaraçıxırlı deyir, mən varam. Sən nə yaxşı ki varsan, sən belə xoş gəlmirsən. Gəl sən, mahnını ifa ilə daha sonra isə sponsorumuzu qeyd eləyəcəm. Səbən xeyr olsun. Ayrılırız deyə-deyə da beylədi, doğma ikən o məni yad eylədi. Ayrılırız deyə-deyə da beylədi, doğma ikən o məni yad eylədi. Dedim gəl görüşək, inad eylədi. Neçə dəfə yazdım ki, yazışmadan alınmaz. Neçə dəfə yazdım ki, yazışmadan alınmaz. Qəlbim elə küstü, barışmaqla alınmaz. Gecdi daha, bitti, danışmaqla alınmaz. Ürəyim elə küstü, barışmaqla alınmaz. Gecdi daha, bitti, danışmaqla alınmaz. Bəlkə də müsündü çiçəkdən gəlir. Saçlarının ətri küməkdən gəlir. Bəlkə də müsündü çiçəkdən gəlir. Eşk elə bir şeydir, ürəkdən gəlir. Onu soraqlamaqla, soruşmaqla alınmaz. Onu soraqlamaqla, soruşmaqla alınmaz. Qəlbim elə küstü, barışmaqla alınmaz. Gecdi daha, bitti, danışmaqla alınmaz. Ürəyim elə küstü, barışmaqla alınmaz. Gecdi daha, bitti, danışmaqla alınmaz. Hətta ağlı çıxar başından sevər. Yar-yar hər davranışından sevər. Hətta ağlı çıxar başından sevər. Ruh sevərsə ilk baxışından sevər. Sevməsə illərlə baxışmaqla alınmaz. Sevməsə illərlə baxışmaqla alınmaz. Qəlbim elə küstü, barışmaqla alınmaz. Gecdi daha, bitti, danışmaqla alınmaz. Ürəyim elə küstü, barışmaqla alınmaz. Gecdi daha, bitti, danışmaqla alınmaz. Nazlı dilbər, könlümü verdim,
dedim o da vurdu hancar. Gel beleyince bir billura benzer. Sındı semeh oldu çalışmaktan alınmaz. Sındı semeh oldu çalışmaktan alınmaz. Kalbim ele küstü barışmaktan alınmaz. Geçti daha bitti danışmaktan alınmaz. Yüreğim ele küstü barışmaktan alınmaz. Geçti daha bitti danışmaktan alınmaz. Geçti daha bitti danışmaktan alınmaz. Ay Namik, ben sen birinci defa de böyle reks eliyen, bak böyle cuşa geldin. Bilirsen de hem şu tıkacılarda olan stres yoktu, onu geldim buradan çıkarttım. Hem de ki Tural olmamakından istifade edeyim. Ama Tural olması da yolda biz denedeyim. Karşıda radar var, öyle onu göre geçeceğim. Karşıda radar var. Her şey Tural'a göre başlayacak. Eylez. Tural'ın üstünde oldu. Seni çoktan da görmürüm. Sana çoklu suallarım olacak. Ama bana icazə ver, zähmet olmasa. Bilmirsən, sen de agah ol, tamaşaçılar da baş sponsorumuz hakkında məlumat verim. Bakı Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən rahat parking, çeşit çoxluğuna görə bənzərsiz ticaret məkanıdır. Bizim Ev Mebel Şəhərində yumşaq, yemək, yataq, gənc mətbəxə, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərilən mağazalarda avantgard klasik modern üslubda ən son dəbli modellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərini də məkanda əldə edə bilərsiniz. Artıq Maştağa qəsəbəsində Bizim Ev Mebel Şəhərinin filialı da fəaliyyət göstərir. Dünya mebelləri bir ünvanda, bir məkanda, Xırdalanda, Bizim Evdə, Riyadda. Bizim Ev Mebel Şəhəri sizlər üçün çalışır. Ünvan Bakı Sumqayıt şosesi 7-ci kilometr, Riyad Ticaret Mərkəzi, telefon ulduz 51-15. Bax belə, dedim, adəti üzrə bu sponsorumuzu hər zaman Tural xatırladır, amma bu dəfə mənim öhdəmə düşdü. Mənə elə gəlir ki, öhdəsindən gəldim. Aha, deyirəm. Necəsən? Yaxşıyam, çox sağ. Geyim üslubun dəyişib, dəyişmi, yoxsa mənə elə gəldi? Yox, səhər verilişdə, ona görə də kostümdə falan gəlməyəm. Mən səhərdən söz deyim, çox qəşən yaraşır. Doğrudan dursan, arada olur. Arada istəyirəm cavan görsənim də, yaşımı gizlədirəm keyimindən. Yo, yaxşısın. Mən elə gəl ki, sən artıq arxaya doğru gedirsən. Şükür. Yo, həm geyim tərzi dəyişib, bəzi tamaşaçılar, yo, mən elə gəl, siz məndən razılaşarsınız. Həm biraz belə içində bir coşku var, bir alov var. Həm də bugün bayramdır ona görə. Həm də, söz taxtı dediyə, söz xiridarı, bax sənə deyərlər. Əslində, doğrudan səhər oyandım, yaxşı dedim, başım ağrıyırdı, biraz gəldim tıxaclar, amma mən yaxşı bilirəm ki, insanlara biz pozitiv ötürməliyik, bir onu yaxşı bilirəm, bir də gəldim, bu hava bilməm, çoxdan da sizi görmürdüm, nədir bilmirəm, belə, əhvalım yaxşı oldu. Əsas odur ki, sən əhvalın yaxşıdır, biz sənin... Gördüm. İnci qrupumuzu tanıyırsan da bizim çox gözəl bir musikçilərimizdir ki, bütün müqənnilərə uyğunlaşırlar da. Yəni, hamının dilini notları ilə tapırlar. Nə gözəl, nə gözəl. İndi baxacaq da, görək sən onlarla necə dil tapırsan. Yox, taparaq. Musikçilərlə bizim dilimiz həmşə eynidir. Eyni dillə danışırıq. Ay, Namik. Ay, can. Darıxmırsan qızlarsız? Darıxıram, haradadırlar. Çox sağ ol. Onlar üçün darıxıram. Mən gözləyirdim, sən mənə deyərsən ki, afaq, sən olan yerdə, indi onların öz yeri var. Amma sən olan yerdə adam da darıxar. Eşitməsədirlər, eşitməzlər deyim. Sən gördün onları, yox, görməmişsən. Ona görə eşitməsədirlər. Efirdə olmasaydıq deyərdim, efirdə birazdan gələcəklər. Bu mahnı, ifa etdiyi mahnı eşitmişəm, təzə deyil, düzdür mü? Təzələr, Əhmədlə oxumuşduq bunu. Ay, sağ ol. Meyxanadır bu. Bu, belə meyxanaya yaxın mahnıdır. Çünki niyə görə deyirəm? Uzunluğuna görə deyirəm. Mahnının uzunluğuna görə. Doğru ben. Hə gözləyirdim ki, bitsin. Aha, yox. Hə gözləyirdim, deyirəm. Bu, elə bir meyxana yoxşur. Hə, meyxana yaxın. Ümumiyyətlə, yaxşı toxundum bu məsələyə. O şeyləri demək yaxşıdır. Bu, meyxanaya yaxın bir şeydir. Bu, meyxana. Yəni, bunu mahnı kimi təqdim eləmək ayrıca biraz doğru olmazdır. Belə deyək də,
Meyxana da var burada, melodiya da var musiqi de var, ama mahnı deyil sırf. Belki sen artık yani meyxanaçı Namiq Qaraçıxurlu, müğənni Namiq Qaraçıxurlu, yani bu sözlerin tam ortasını tapdın. Hə, hem ben biraz meyxana, hem biraz mahnı. Size bir söz deyim, bu barədə mən düşünürəm. Mən yuxuluyam belə görürüm, bir nəfər iki görürüm. Yox. Ha, olur. Sən eğer indi o sözü dedinsə, mən yuxulayan bir nəfər iki görürəm, onda deməli sən bütün günü yuxulu olursan. Bütün günü bir nəfər iki görürsən. Gözəl bir məqama gəldi, çıxdıq. Mən ha fikirləşirəm ki, ümumiyyətlə bu bir janr yaranıbdır Azərbaycanda. Aha. Təbii ki, o hind üslubuna uyğunları demirəm. Aha. Biraz elə bir meyxanaya yaxın normal mahnılardan söhbət gelir. Onlara bir ad koymak lazımdır, yeni bir ad koymak lazımdır. Hələ adı yoxdur. Onu, o haqda mən fikirləşirəm. Çünki bir janrdır yaranıb Azərbaycanda. Artıq bunun adını demək lazımdır. Buna bir maraqlı bir ad düşünmək lazımdır. İndi birazdan düşünərik. Çünki bəzən deyirlər, bu Namiqin yoludur, bu flankəsin yoludur, bu flankəsin. O yolları birləşdirib bir yol tapmaq lazımdır buna. Biz birazdan ona yol tapacağıq. Çünki o bir dediğin, o iki gördüyün var ha. Artıq gəliblər. Onlar da yol tapıb gəliblər. Onlar yol tapıb gəliblər. Tıxacdan çıxıblar. Gəlin, gəlin. Sizi gözəl gözəl təqdim eləyək. Gəlin. Hoş geldiniz. Su gelir akar gider, durnalar kadar gider. Sarılım.
Teşekkür ederim. Sabahınız hayır olsun. Sabahınız hayır olsun. Hüseyin'in bacıları. Bayramınız mübarek olsun. Bayramınız bacıları mübarek. Gəlin, uzaq düşmeyin namikdən. Burada üçümüz oturacağız. Üstüz ayrıla bilirsinizsə biriniz ayrılın. Gəlin, keçin bu yana. Fikirləşir. Poko. Öpüş görüş, sağ ollaş. Ne baş verer, ne ol, ürün orada. Harada istiyorsan oturdu. Sen benden narahat olmayın, ben özüme yer taparım. Esas sen özüme yer tap. Hayatta özüme yer tapmışsan. Hayatta maşallah özüme yer tapmışım, ne studiyada yer tapmışım. Kızlar, necəsiz? Çok şükür, çok yaxşı, əhval gözəl, bayramımız mübarək olsun. İnşallah hansı kızlarımız ailə həyatı düşünürsə. Necə ürəkdən? Ürəkdən deyirəm. Niye? Çünkü biri qoğalı, nə bilim, duz da eləyir, paduşkasının altına qoyur, yatır, arzu tutur, nə bilim, qonşunun qapısını dinləyir. Ona görə deyirəm ki, inşallah ki... Bir xeyri olar. Olar, təbii ki. Sən eləmsən? Yox, heç vaxt eləməmişəm. Bugün eləyəcəksən? Üzük eləyiblər 62 düşüb, ondan sonra inanmıram. Neçə düşüb? 62. Ona sağ olar. Ben onu ikiyə böldüm, 31. Ona da yol tapdı. Ama bugün il axır çərşənbədir. Bəli. Bugün de eləyə bilərsiniz. Tongalın üstündən ox bana bilərsiniz. Gedib qulaq pusa bilərsiniz. Xoşuna gəlmədi. Üzücün. Sağollaşım o, artık sağollaşım. Kızlar, Namik, mən sizə... Baxın, belə oyunlarımız var. Adəti üzrə bunları Tural nöqtəsindən bıraxıram, amma Tural bugün yoxdur, özüm eləyəcəm. Götürün bunları. Salamlayırıq Turalı. Hərəmizə biri. Yalan doğru, baxın. Mənim əliyib üzrə. İndi mən belə eləyəcəm. Bir doğru sənə, bir doğru sənə, bir doğru da sənə. Ala, yalan sənə, yalan sənə, yalan sənə. Sənə üstə qalmadı. Yox, mənə yox. Mən sizə suallar verim. Arada aparcı olmaq istəyirəm. Olmasan, bəs indi biraz dincəl. Sual verəcəksən, nə olacaq? Mən qorxuram, bunlar bura gələrlər, sonra deyərlər, afaq sağ ol. Ay, yox. Bu saatdə özü müzakirə eləyirdi. Yəni, bu saatdə durmağınız artıq yadınıza düşübə. Deməli, mən sizə suallar oxuyacam. Danışmayın. Nə yalandırsa yalan qaldırın, nə doğrudursa doğru qaldırın. Tamam. Beləliklə. Sevilin səsi sevincdən... Hamı. Bir sual hamıya aid. Tamam. Sevilin səsi sevincdən daha yaxşıdır. Bunları tanımıram, deyəmirəm. Seçə bilmirəm, deyəmirəm. Sən hələ də seçə bilmirsin. Onda mənə şükür. Mən danışanda bilirəm ki, biri çox danışır, biraz danışır. Hansı çox danışır? Deyə bu, mənim yanımda. Bu çox danışır. Niye böyle tapdın yenə? Kimi tapdın sən? Nami Qaraçıxırlının meyxanaları mahnılarından daha çox sevilir. Meyxanaları mahnılarından daha çox sevilir. Mən belə tuta bilərəm, yəni burada yalan da var, doğru da var. Doğru yalan yan yana tutdu onda. Tural bağışdı da. Sevinç həm çox danışır, həm də çox yeyir. Yaxşı tanıyırsınız. Doğru. Xəngəl, bütün gün. Xəngəl məsələsi? Xəngəl. Namik hələ də dəyişik salır. Hansı sevildi, hansı sevinç? Zaten. Oy. Yaxşı gedir. Görsən, düz tapıram. Sevin dalca yaxşı danışır. Sevinç? Hansı sevildi, hansı sevinç? Onu sevinç də yaxşı bacarır. Yox, maşallah. İkisi bərabər xasiyyət ki, deyinirlər. Mən görənlərin yanında nədir ki, yalan. Mən nələr görmüşəm. Nə danışırlar? Sevildi, bilirəm də. Redaktorumuz deyir ki, sən kimin yanında oturmuşsan, o sevildi, bilirəm. Sevinç budur, sevinç budur da. Ona görə ayırmışam ki, çoxumuzun müraciət eləyəndə bilirəm. Bizim duetimiz bir çox duetləri vurub yıxdı. Niyə elə elədik? Doğru da qoy. Niyə yıxdı? Yıxmadı, mən yalan yıxdım. Hədə, yəni ona görə də, niyə yıxmadı? Niyə yıxmadı? Biz məndə yıxdı. Yıxda, yaxşı duetlər var axı, olmamış. Bundan da yaxşıları var. Yaxşıları deyəndə yıxmamışıq da, yəni ola bilər ki... Hələ mübarizə aparır. Ümumiyyətlə, ən pis şeydir ki, misal yıxmaq haqqında düşünür. 10-cu pillədə. Yəni, bir də soruşsun, bir də bilirsin. Nabahtan 10 pillədə. Bacılar bizim verilişə, şoruma, görülüşümüzə gələcəklər. İnşallah gələcəklər. Və sən orada, indi sən növbəti dəfə gələcəksə, onlar
gəlib. Çünki bizə 2-dən artıq qonaq olunur da. İndi sən gözlərdə görür də sənin üçün. Əlbiyyə, mən mübarizə edəcəm. Sən artıq bu dueti bərabər tutdunsa. Birgə duet oxumaqda məqsədimiz Rusiyadan toy tutmaqdır. Yalan, yalan. İndi doğru qoyarsan. İstəyir də mənə deyir. Bugün mən sizə zid getmək istəyirəm. Alınmadım. Namik bu səhnənin ən gentleman kişi müğənnisidir. Afak, sən nə qədər yalan danışsan. Mən işə Namikə müraciət eləndə Namikə səhnədə fərq etməz hansı səhnələrdə. Həmişə deyirəm ki, ay, xarizmatik. Gözəl deməzlər kişiyə, amma ki belə də özünə məxsus bir... Nə lazımdır deyirəm? Hə, deyirəm də. Çünki olanı deyirəm də. Bir, iki, üç nəfər var ki, onlardan biri deyirəm. Sevinç məşhur olmaqdan daha çox ərək etmək istəyirlər. Hə, doğru. Yalan. Elə yalan demişsiniz ki, almırlar da siz. Doğru desəydiniz, bəlkə inanardılar. Yox, yox, hələ bu yaxınlarda mənim bir qaynana fikrimə. Bu mənim fikrimdir. Mən elə düşünürəm. Mən qaynana ilə razılaşaram. Bu da mənim fikrimdir. Bunu heç kəs də dəyişə bilməz. Amma görəm, hamı yazdı ki, bunlar da ərə getməyə görə, day nələrə desən razılaşalım. Mənim fikrim odur ki, mən qaynanama hörmət edirəm. Mənim anam hansı yerdədirsə, qaynanam da o yerdə. Ona görə bu mənim fikrimdir, yaxşı eləyirəm. Belə qızı kim almaz? Bu sualın cavabı budur, doğru alan. Yəni, doğru alan olsaydı, gedərdilər. Ay, bəh, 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 bəh. Mən belə qərara gəldim ki, veriliş bitəndə sizi vağzalı ilə yola salıq. Bəlkə bu düşərli olar. İnşallah. Qismət. Deməli, Namik rəvayət deməsə, məşhurlaşmazdı. Qızlar, mikrofon danışın, aparıcı olmuşsunuz siz. Aha. Mənim təxribatçı sualdır məncə. Siz elə fikirləşmirsiniz, amma Namik elə... Mən o məşhurlaşdırıb, ona görə mən ona yalan deyə bilməzdim. Yəni biz Namiqi ondan tanımışıq da. Yəni ilk mahnısı o idi, o da popülərləşib. Amma biz Papağan Gülbalasından, o da rəvayət. Hə, yox, yox, Papağan Gülbalası başqa şey. Papağan Gülbalası... Papağan Gülbalası ondan əvvəl... Əslində ondan öncə məni... Yəni, toylarda filan belə çağırırlar meyxana deməyə, tanıyırlar qat kətlərində, canıb zonasında. Canıb zonasında, siz ona görə yəqin tez tanımışsınız. Yox, mən Dağıstanda tanımışam açığı, yalan deməyim. Bəli, Dağıstandan. Ona görə Papan Gülbalası ilə tanımışam. Adəti üzrə biz meyxanaçıları Bakı kətlərindən olanlardandır. Yəni, əsasən Bakı kəndlərində, Bakıda doğulan, Bakı kətlərində yaşayanlar daha çox meyxananın ustadı olurlar, onu gözəl deyirlər. Yəni, sən Göyçaylısan, biz heç bir zonaları bölmürük. Hər bir zonamız gözəldir, sadəcə xas olan deyil. Yəni, belə deyək də, Şəmkir, Tovuz tərəf daha çox saza meyillidir, Göyçaynaya meyillidir, %100 meyxanaya meyillidir. O, sən necə çıxmısan oradan, mən bilmirəm, amma %100 meyillidir. Qoy, açıqlama verim. Tam açıqlama verim ki, bəzən, mənim atam Zərdablıdır, bəzən Zərdab tərəf deyil ki, niyə demirsən, mən bir qoy deyim. Atam 9 yaşından Zərdabdan çıxıb və bizim orayla o qədər ünsiyyətimiz olmuyor. Anam Göyçaydandır. Göyçayda yay tətilində çox gedib gəlmişəm. Çox son günə mən tam Göyçaylı bilir. Qaldı meyxana bilgisinə mən Qaraçıxurda doğulmuşam. Yəni, Bakıda doğulmuşam. Burada böyümüşəm və uşaqlığımdan... Meylin olub meyxana. Bakı kətləri, nə bilim, çayxanalar filan bütün günü meyxananın içində olmuşam. Və mənim hətta köhnə meyxanlarıma baxsınız, ləhcəmdə də sırf, belə deyək, Bakı kəndlərinin ləhcəsi var. İndi-indi belə dəyişmişəm. İndi biz birazdan o meyxana haqqında daha ətrafı danışacaq. İndi reklamlara keçid alırıq. Daha sonra isə yenidən ən gözəl mahnılar alacaq və maraqlı söhbətlər olacaq. Reklamlardan sonra yenidən sizinlə bərabərik. İndi bizə qoşulanların sabahı xeyr olsun, bayramı mübarək olsun. Qeyd edək ki, bizim qonaqlarımız Namik Qaraçıxurlu, sevgili Sevinç bacılardır. Niyə görə asta-asta danışıram? Başları qarışıb, ev tapşırığı vermişim olaraq. Baxın, görün necə bir-birlərlə danışırlar. Ortaq bir məxrəcə gəlmək istəyirlər. Mən isə bu arada test sponsor haqqında məlumatı verim. Daha sonra onlara müraciət edəcəm. Mane olmayım onlara. Bakı-Sumqayıt şoselsinin 7-ci kilometrində
şəhərində, Riyad Ticaret Mərkəzində yerləşən bizim ev mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 100-dən çox brend mağazasına özündə birləşdirən rahat parking çeşid çoxluğuna görə bənzərsiz ticaret mərkəzidir. Bizim ev mebel şəhərində yumuşaq yemək, yataq, gənc mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərilən mağazalarda avantgard, klasik, modern üslubda ən son dəb mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərini bu məkanda əldə edə bilərsiniz. Artıq Maştağa qəsəbəsində bizim ev mebel şəhərinin filialı da fəaliyyət göstərir. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, bizim evdə, Riyadda. Bizim ev mebel şəhəri sizlər üçün çalışır. Ünvan Bakı Sumqayıt Şosesi 7-ci kilometr Riyad Ticaret Mərkəzi. Əlaqə nömrəsi Ulduz 51-15. Həh, çətin tapşırıq vermişəm deyəsən, hə, sizə? Biz sizin səhvlərinizi düzəldirik əslində. Yox, əslində siz bizim səhvlərimizi düzəltmirsiniz. Biz sizə onun çətin bir tərəfini vermişik, siz özünüzə görə onu uyğunlaşdırırsınız. Bu başqa məsələ. Deməli, biz səhv edirik ki, siz səhvlərinizi düzəldirik. Ay, Namik Qaraçıxırlıq. Ay, canım. Ay, sevin-sevin bacılarım. Gəlin, bunu qoyaq bir kənara. Ha, nə yaxşı, ura. Sizi səhvəyə ala, ura. Qaydacıyıq. Qaydacıq yenidən bu məsələ, amma yeni mahnınızı alaq. Çox gözəl mahnıdır. Eşitmək istəyirik yeni mahnını. Tamaşaçılar da mənə elə gəlir ki, artıq üçlü bərabər gördülərsə və yeni mahnını eşitmək istəyirlər. Buyurun. Təşəkkür edirik. Sonudu incime, inanmadı ki sevgime. Yazmış ama dönü kalbime, unutanam okşanıram. Bağladın kapını bir defelik, kaydana okşamıram. Yana yana yazım, yanan yüreğim, soydana okşamıram. Çıkma hiç zaman karşıma, mən sənə yoxdur salam. Sevinmə axıca gözyaşım, mən ağlayana oxşamıram.
teşekkür ederim. Elə kapını bağlamışsınız da, ona görə bak belə. Belə kapı, ay Nami. Aca. Sözleri sənin olar. Yox, amca. Heç. Elvin Mehmanlı musiqi da ondur. Biraz mən sözlərdə biraz... Biraz söhbəsən. Bak sizdən necə sözlərdə dəyişirik. Kapını açıram deyənə yaza bilməzdin o sözü düzəldə bilməzdin. Hani tözdür. Yanında sənin iki dənə cavan qız var. Ərə getmək istəyirlər, ailə qurmaq istəyirlər. Kapını bağladım, elədim. İndi bunlar necə bilər? Havalar soyuqdur, havalar soyuqdur. Kapı bağlı, pəncərə bağlı. Sən nə göndərərsən, onu da qəbul eləyərsən. İndi göndərlə kapını bağlayıram. O havalar isinsin, açacağım. Kapıları, pəncərələri açacağım. Bu manyak olsun. Bax ha, bax, üzü istilərə həyatınızda bir dəyişiklik olsa, mənim şirinliyim zəhmət olmasa. Sən şirinliyim. İndi bunlar ərə geçsələr, indi səni də duetun qalıraq yarımca. Yox, narahat olma, bunlar ərə getdi, mən varam. Sonra fikirləşməyəsən. Sonra deməyəsən, kim kim, bilərsən ki, yerində var. Yəni, səsi də düzətməyə indi, yəni... Yo, yo. Duyet, duyet. Siz də hazırsınız, ikinci qrupu. Nemət, Nurlanoğlu. Nurlanoğlu. Bundan sonra deyəcəm ki, özün özümü təqdim elə. Yoxsa Nemətlə Nurlanı yerini dəyişirəm mən həmişə. Əsas odur ki, yaxşı musiqiçilərlə və salam. Əsas bax odur. Deməli, indi ifa etdikləri əziz tamaşaçılar mahnını indi bizə görə ifa edəcəklər. Sözləri dəyişmişik, eyni mahnı olacaq. Amma bizim yazdığımız sözlərlə. Bir dənə səsi düzəldək. Hə, səsimizi düzəldək. Musiqiçilərlə ortaq biz canlı okuyacaq. Birinci hansıydı? Birinci bundur, da böyük. Hazırıq. Bəli. Tamamlıq düzdür. Hə. Gelmişem kapına incime, çırptın sen kapını üzüme. Gelmişem kapının üstüne, kaydana okşamıra. Keçen borç aldız bir defeli, kaytarana okşamırsın. Yana yana düşmüşsen pul dalına, kaytarana okşamıra. Sürme yaydım ben göz karşıma, ağlayana okşamıram. Yada sal elzanın sözlerin, şehirde kalır senin gözlerin. Özümü yürədirəm heç kəsi, öyrənənə oxşamıram. Keçən borc aldız bir dəfəni, qaytarana oxşamırsın. Yana-yana düşmüşsən pul dalına, qaytarana oxşamırım. Çıxma bir daha qarşıma, nervi gəlir başım. Original variantda, yəni, bu daha çox. Çünki burada... Sən hamının borcu. Bəli, bəli. Dəbdə olan... Yəni, bu mahnı qoyacaq, borcumu qaytar. Bayramınız bir daha mübarək olsun. Musiqçilərimizə təşəkkür edirik. Bizim səsli işlərimiz, maşallah. Çox sağ olun. Təbii
Təbriz səs rejissorumuz. Təbriz, Təbriz hər zaman bizimlədir. Hər dəfə də deyir ki, ay bala deyir, hər səhər məni yuxudan oyadırsınız. Amma görsən, Təbriz nə gözəl veriş təqdim eləyir. Öz keyfində açılır, yuxudan da oyadırsan. Yuxudan oyanan oxşum. Çox pozitiv. Maşallah, maşallah. Qızlar, biri-biri bizi yaxşı tanıyırsınız da. Yaxşı, tanımağı anladıq. Bəs hissiyat necədir? Baxır hansı mövzuda? Baxır düzdür mövzuya, bir də o, yəni, olanlara. İndi düz eləmişsən yandıqımızda. Yəni belə himcim eləyəndə başa düşür. Sən sevirsən? Mən himcini hamı ilə başa düşürüm. Hə, bir himcimizi başa düşürsünüz. Onda durun ayağa. Onda durun ayağa. Mən indi sizi dediniz, hə, indi onu sübut. Mikrofonlarınızı götürün zəhmət olmasa. Belə yaxşıdır məncə. Sənin meydivə atacam efirdən sonra. Aha, baxın, deməli belə, bu bizim löhfəmiz. Aha, biriniz hansı daha çox hissiyatlısınız? O qalsın, digəri isə yazacaq. Yəni, demək istəyir ki, sən mənə başa salacaqsan, yoxsa mikrofon dansın qızlar. Sən yaz. Mən yazdım, sən eləyirsin. Mən sən başa salmaq. Hansınız, yox, başa salmaq deyil, hiss etmək lazımdır. Mən birinizin arxasına, mən yox. Biriviz-birivizin arxasına söz yazacaqsınız. O adam da gedib, onu yazacaq. Biriviz də gedib, onu yazacaq. Mən sən belvə yazacam. Sən də onu oraya narahat olma. Gör indi bacın, gör indi qaqan nağa ayıracaq. Nağa ayırırsınız siz? Belə hissiyat olur. Olur, olur. Sən yazacaqsan, sən yazansan. Nə bu idi pisat? Niyə? Mən belində yazıram, sən də oraya yazırsın. Hə də, sən də yazırsın. Belə deyə onu. Nervilənir amma. Kim yazacaq dayansın belə. Mən sənə üçün mikrofon tutaram. Saxla. Bu da sənin... Bunda yazmaq olmaz. Bunda hissiyatı keçmir. Yox, belini yazmaq olur. Əlbəttə ki, keçir. Dərisi o qədər qalın deyil ki. O qalındır. Mən gönlüm də qalındır. Belə yaz ki, keçsin. Hə. Nə? Bir söz yaz ki, onu anlasın. Söz yaz. Hərif də yaza bilərsən, şəkil də çəkə bilərsən. Fərqi yoxdur. Seviyə pişunlar ustam. Deyir, Seva, mən rusca yazıram. Əblara başlaması lazımdır. Axlı-baxlabı vardı, çox özür çəkirəm. Bir dəfə də yaz. Bərk, bərk bas. Bərk bas. Sevuş. Danışma. Sən hiss elədikcə yaz da. Heç nə hiss eləmirsən. Niyə? Onda gəl sən indi nəsə yaz. Ay, sağ ol, indi keç. Sən yaz, bəlkə mən düz yazmıram nəsə, yoxsa? Hə, bu məni nerviləndirir. Ala. Gələ. Baxardım da nə yazım, onsa da... Seva yazmışım, ən asan bir şeydir. Ala. Davay, indi siz də bu bayram günü evimizə qırğın salmasanız əl çəkməyəcəksiniz. Fərqi yoxdur, yaxşı şəkil çək. Onlar laf eşitdiyindən anlamazlar. Hansı şey hərflərlə? Nazirbaycanskım. Azərbaycanca deyil. Mənim işim var da burada, mən burada həm də tərcüməçi işləyirəm. Biz ümumiyyətlə, hər verilişə gedəndə... Bildin, bir dəfə də yaz. Sən Azərbaycanca yaza bilmirsən, bəyəm bu söz belə yazılır. Ay, izvinik ki. Ay, sağ ol. Sıstıra uzun çəkəcəkdi da. Nə oldu? Hə, dedi də, sıstıra. Yaz da. Və niyə yazmırsan, niyə deyən baxırsan? Sistra yazmıyım. Qama salırsınız. Sistra yazmıyım. Bacı yox, o dedən şeydir, sistra uzun olur. Bunlar yalandan əkizlərdilər. Cəmatın başına alırdılar. Gəl, yaz, gəl. Amma mən səni... Qulağıma deməsin, anə eləmişəm. Bak, qulağı çıxardım. Hə, davay. 4-5 qat eləyim. Yox, yox, 4-5 qat yox. Hə, orada xət gedir. Bir qat elə, bir qat elə, yaxşı. Hə, ver mənə. Onu mənə yazardı, boynum ağrıdır, flamaster adamı masaj edir. Dayan, dayan. Çətin heç nə yazmamı? Çətin yazma. Deyən, yavaş-yavaş da, niyə belə edirsən? Birinci düz yazdım. Yox. Elə şey var. Axırı buydu. Hə, axırı odur. Axırını hiss elədim. Öyrətmə onu! Çünki onu gözəl yazdı. Birinci də xətlərdən ibarət idi nə idisə. Düz, yəni girdəlik... Yox, bilmədim, amma axırıncı... Ay, bilmədim! Nə yazdı?
Reya. Bildim, bunları hiss elədim. Amma bir də axırı hiss elədim. Əsas odur, mən hiss elədim. Siz heç onu da hiss eləmədiniz. Onu hiss elirdim. Dedim, bir də hərfini inirəm mən. Atın, bu sən heç olmasa bir dənə hərif tapardın. Yəni, bunlar yalandan ekirdilər. Siz bunlara inanmayın. Bəlkə də gedib plastik əməliyyatla bir-birlərinə oxşadıblar, cəmatın başını alladırlar. Oturun, görüm. Hə. Nabiq, sən niyə hissiyatımı yoxlamırlar? Mən də bilirlər ki, var da. Hə. Mən o qədər yoxlayıblar, bilirlər. Aha, beləliklə, burada alınmadı sizdə. Burada alınmadı. Ay, Namiq, o məsələni mən istəyirdim səndən soruşumu. Yarımçı qaldı, reklamlara keçdik. Bu meyxana məsələsində mənə bir şeyi anlat. Bir şeyi anlat. Mən keçən dəfə qızlarla ümumi söhbət eləyəndə bu sözü onlara dedim. Onlar da dedilər ki, əslində, doğrudan da bilmirik. Niyə görə, niyə görə? Maşallah, bizim meyxanaçılarımız, maşallah olsun ki, gözəl meyxanaçılarımız var. Niyə onlar təklikdə bir duet şey, təklikdə mahnılarını ifadə edə bilmirlər? Yəni, o popülarlığı qazana bilmirlər. Amma o... Cütləşirlər, məsəl üçün, müqənni ilə, hər hansı bir qadın müqənnilər cütləşəndə, onlar popülər olurlar, söhbət popülarlıqdan deyil. Tamaşaçının qəbul etməyindəndir. Çox üzr istəyirəm, amma əlavəm olacaq. Əslində, çox popülardılar. Sadəcə o popülarlığın yanına niyə... Yəni, Pərviz Bülbülə Türkanı məşhur edən insandı. Yəni, özü popülar olmasaydı, tanınmamış bir insanı necə məşhurlaşdıra bilərdi? Yox, mən burada səndən razı deyiləm, niyə indi deyim? Niyə mən deyim? Yəni, bunu biraz agresiv qəbul eləməyir. Sadəcə, mən nəyə demək istəyirəm ki, bax, o musiqi ilə meyxananın birləşməsi midir insanlara daha çox xoş gəlir və qəbul eləyir və bu artıq o qədər popülarlaşır? Odur mu? Və yaxud tək meyxana insanlar, məsələn, bəlli bir kütlə sevir meyxananı. Hər kəs sevə bilməz. Düzdürmü? Amma yəni, daha çox kütlə meyxana ilə musiqinin, meyxanaçı ilə müqənninin birləşməsindən sonra onu qəbul edir. Bax, onu mən anlamaq istəyirəm. Nə sirdir? Əslində, Seva cavab verdi, bunun əslində yox, tərsinədir də, oradan da meyxanaçılarımız o qədər popülər olurlar ki, müğənilər olaraq duet oxumaq istəyirlər. Əslində bu belədir, çünki istənilən duet oxuyan meyxanaçının baxsan yaradıcılığına tərsin olub. Yəni, o bir ulduz kimi parlayıb, sevilib. Məsələn, mənim duetlərim olmamışdan qabaq, mən artıq stadionlarda konsert verirdim. Sadəcə olaraq, biraz efir insanları, televiziyada olan insanlar, onların biraz başqa dünyası var. Onlar üçün elə adamlar var ki, onlar üçün dəhşətli dərəcədə bir nömrədirlər, amma onlar cəmaat içində o qədər sevilmirlər. Onlar konsertə adam yığa bilmirlər. Konsertə adam yığanlar, cəmaat içində sevilənlər başqalarıdır. Bu şov biznesdə biz yalandan bir kinə adamlar düzətmişik. Çevrə düzətmişik. O başqadır, o artıq sevgi deyil, popülardır deyil. Bax, mən bunu almaq istəyirəm. Mən bunu almaq istəyirəm. Pərviz Bülbülə təlbəttə ki, sevilən bir meyxanaçıdır. Amma Türkanla bərabər olan tandemi daha çox onu sevdirdi. Yox, mən də elə deməzdim. Mən dediyim məsələ bir də izah edeyim. O sevgi var. Sadəcə, siz efirlərdə, verilişlərdə meyxanaçını tək görmürsünüz. Siz elə bilirsiniz ki, o yoxdur, belə deyə də sizin... Mən kütlədən də danışıram da, yəni kütlədə... Yox, mən ancaq televiziya istəyirəm da danışıram. Yox, televiziyada, televiziya qarşısında əyləşən tamaşaçıdır, bu artıq kütlənin artığıdır. Bəlli bir yerlərdədirsə, bəlli bir kütlə onu tanıyır. Mən yəni deyirəm, mənim duetimdən qabaq, mən Şəfa stadionunda konsert vermişim. Yadımdadır, bilirəm. Bu kütlə demək deyil, nədir? Yəni, o qədər maşdabda səni tanıyanlar, sevənlər olmalıdır ki, sən stadionu doldura biləsən və bilet paylamayasan, bilet üstündə qırğın olsun, asardan tumlansınlar. Bu artıq kütlə deməkdir, əksinə. Və bəzi popülər adamlar da görürlər ki, bunları kütlə sevir, biz də bunlardan yaxşıca istifadə eləyək və onu biraz ola bilər ki, aranjmanla, efirə çıxmaqla, belə biraz başqa üslubda göstərimlər. Yəni, kütlə deyəndə nəyə nəzərə tuturam? Sevənləriniz daha çox artır. Yox. Amma mən sizə bir şey deyəcəm. Amma çox maraqlı bir şeydir ki, yəni... Əksinə tənqid edirlər ki, bu nədir? Bəli, mən razıyam. Çünki siz efir aparırsınız, yəqin reytinglərdən də bizdən yaxşı xəbəriniz var. Yəni, biz meyxanaçıları tək dəvət edəndə daha çox reyting verir. Amma duet ortaqları ilə dəvət edəndə standart bir efir olur. Yəni, ondan da ölçmək olur ki, bu meyxanaçı öz yalancı həqiqəti var özləri üçün. Onlar yalandan özləri üçün bir dənə ulduzlar uydurublar. Amma onlar həqiqətdə elə deyil. Və o ulduzların çevrələri var, hansı ki,
o çevreler onları bütün günü tərifləyir. O biri, nə bilim, media işçiləri var, hansı ki onları bütün günü tərifləyir. Belə bir çevre mafya kimi yığılıb, bir-birinə ulduzam, ulduzam deyə yaşayırlar. Əsas odur ki, seviləsiz. Ulduz boş söhbət. Əlbəttə. Əsas odur, seviləsiz. Sonda biz sona çatırıq. Əfsuslar olsun. O qədər maraqlı. Biraz da daha da çox danışardım. Biraz da suallarım var idi. Sonda nə edək? Üçünüz bərabər mi oxuyursunuz? Ya da kimə yol verək? Necə məsləhətdir? Necə məsləhətdir? Yox, yox, valla yox. Necə məsləhətdir? Onu mən oxuyuram. Ay! Yerimiz bilir. Yəni, bunlar düşünənə nə qədər? Şəkərim oxuyacağım, Namiqə söz verir. Qızlar, çox sağ olun. Xeyirli, uğurlu olsun, düşərli olsun. Təşəkkür edirik, çox sağ olun. Günə gün olsun, gələ siz efirdə. Biz sizi təbrik eləyək. Deyək ki, ay Allah toyunuzu hazırlaşırıq. İkiniz bərabər gedəsiniz, Namiq. Sənə yeni-yeni mahnılar, uğurlar. Səsin həmişə ucalardan gəlsin, seviləsən. Səndə bir şey var ki, bir balaca bir, belə deyim də, naxşın var ki, səni çox sevirlər. Sən sevilirsən. Onunla xoşbəxtəm ki, insanların İçindəyəm, qəlbindəyəm. Hər zaman xoşbəxt olasam, hər zaman xoşbəxt olasınız. Bayramınız mübarək olsun. Sabah inşallah görüşərik. Naz elə çəkməyə nazın, o qədər var həvəsim. Bir gülüş bəxş eləsən, ömrümə qurban da kəsim. Naz elə çəkməyə nazın, o qədər var həvəsim. Bir gülüş bəxş eləsən, ömrümə qurban da kəsim. Açıram qollarımı, gözləyirəm sən gələsən. Gəlişin nazlıdır nazım, mənə xoşdur biləsən. Gül üzüm güləndə sanki gül açır hər yanda. Gülərəm qəmli də olsan, təki daim güləsən. Gəl səni öpüm öpüm, yanağından şəkərim. Danış ki, bal süzülür, donağından şəkərim. Səni öpüm öpüm, yanağından şəkərim. Danış ki, bal süzülür, donağından şəkərim. Bu qaşları, bu gözləri Vurulur hətta sənə gözəllərin gözləri Sənin haqqında danışmaq özü bir ahəngdir Sən özün yazırsan bu musiqini, bu sözləri Gəl səni öpüm, öpüm, yanağından şəkərim Danış ki, bal süzülür, donağından şəkərim Gəl səni öpüm, öpüm, yanağından şəkərim Danış ki, bal süzülür dodağımdan şəkərim. Üşüyərkən nəfəsin verdi mənə hərarəti, Sən mənim taleyimin çox dəyərli əmanəti. Sən uzaqdan görünərkən məni bir huş edir, Sənin o telli-telli tellərinin təravəti. Gəl səni öpüm, öpüm, yanağından şəkərim, Danış ki, bal süzülür, dodağımdan şəkərim. Şəkərim, danış ki, bal süzülür dolarımdan şəkərim. Naz elə çəkməyə nazım, o qədər var həvəsim. Bir gülüş bəxş eləsən, ömrümə qurban da kəsim. Naz elə çəkməyə nazım, o qədər var həvəsim Bir gülüş bəxş eləsən, ömrümə qurban da kəsim Gəl səni öpüm, öpüm, yanağımdan şəkərim Danış ki, bal süzülür, dodağımdan şəkərim Gəl səni öpüm, öpüm, yanağımdan şəkərim Danış ki, bal süzülür, dodağımdan şəkərim Gəl səni öpüm, öpüm Ki bal süzülür Gəl səni öpüm öpüm Yanağımdan şəkərim Danış ki bal süzülür Dodağımdan şəkərim Gəl